İnegedi rayonu Abay Kunanbayev küçəsi Bolluq bazarının yanında qanunsuz olaraq müştərilərə yerində xidmət göstərən paltar mağazası aşkar edilib. Bu barədə Biqaza Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, əlahəddə Sevik polis alayının keçirdiyi əməliyyat zamanı mağaza sahibi orada olan satıcılar və müştərilər inzibati qaydada məsuliyyətə cəlb olunublar və ərazi üzrə Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsinə aparılıblar. Obyektdə karantin qaydalarını pozaraq qapalı məkanda olan şəxslərdən biri də Nəfəs adlı müğənnidir.